Məni izləyən hər kəsə Allahın salamı olsun. Samsung inverter soyuducu. Bu soyuducuda deməli aşağı spaliteldə deşilmə olub. Yəni bunlarda ustalar yaxşı bilir. Ən zəif nöqtəsi buradır. Tez çürüyür, tez qaz buraxmalar olur. Və soyuducu sahibi də bilməyib belə çox istifadə eləyib, motor yanıb. Bu yeni motor qoymaq üçün artıq inverter motordan istifadə eləməyəcəyik. Sadə motor qoyulacaq. Onun üçün də gərək bu platanın üzərində iş görülməlidir. Açıq pəncərəniz. Bu sadə motor, yəni belə bir motor LG motoru. Bəli, bu platanın üzərində artıq iş görülüb. Aşağıya 220 voltumuz gəlir motora. Motor da ustanovka olunub. Qaz vurmaq prosesi gedir. Həmən o deşilən radiator da təmir olundu. Bütün soyuducu fərq eləmir. Yəni modelindən, markasından, vitrinmi və yaxud fərq eləmir. Bütün soyuducuları təmir edirəm. Nömrəm də profildə var. 050 613 03 46.